Hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilər. Salam verir hər birinizi. Yasamal rayon Şərifzadə küçəsi, Elmlər və İnşaatlar metrosuna 6-7 dəqiqəlik məsafədə tam prospektin üstündə qanuni 3 otaqlı mənzil sizə təqdim edəcəm. Bura mənzilimizin yataq otağıdır. Tam təmirlidir, gir yaşa mənzildir. Yataq otağının öz daxilində sanitar qovşağı mövcuddur. Mənzilimiz yerləşir 18 mərtəbəli binanın 5-ci mərtəbəsində. Bura gördüyünüz hol hissəsidir. Qanuni 3 otaqdır. Ümumi sahəsi 118 kvadrat metrdir. Burada digər yataq otağıdır. Geniş bir yataq otağı var. Birbaşa gölə mənzərəsi var və eyni zamanda birbaşa prospektə baxır. Tam təmirli gir yaşa mənzildir. Ümumi sahəsi 118 kvadrat metrdir. Mənzildə 2 sanitar qovşağı mövcuddur. Bura mənzilimizin mətbəx hissəsidir. Mebellə tam təchiz olunub. Mətbəxdən əlavə balkona bir çıxışımız var. Gördüyünüz kimi. Bura mənzilimizin digər sanitar qovşağıdır. Bura isə mənzilimizin zal hissəsidir. Çox geniş bir zal hissəmiz var. Real alıcılara endirim olunacaq. Mənzilimizin start qiyməti 269 min manatdır. Zaldan və mətbəxdən eyvana çıxışı var. Bir baxışa prospektə baxır. Əlavə məlumat üçün aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz. Əziz izləyicilər, nəzərinizə çatdıraq ki, bu ərazidə qanuni 3 otaqlı mənzil demək olar ki, yoxdur. Tələsin. Əlavə məlumat üçün aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz.